Uzun müddətdir axtarışda olan tanınmış iş adamı Müqayis Verdiyev həbs olunub. Avtosferin məlumatına görə Xətai rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində onun gizləndiyi yer müəyyən olunub. Müqayis Verdiyev təqsirləndirilən şəxs qismində saxlanılıb. Onun barəsində toplanmış materiallar aidiyyatı üzrə Xətai rayon məhkəməsinə təqdim olunub. Hakim Bəxtiyar Məmmədovun sədrliyi ilə keçirilən prosesdə iş adamına Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə ittiham irəli sürülüb. O, məhkəmənin qərarı ilə 1 ay 24 gün müddətinə istintaq hərəkətlərinin davam etdirilməsi üçün həbs olunaraq Bakı İstintaq Təcridxanasına göndərilib. Qeyd edək ki, Müqayis Verdiyev əvvəllər də məhkum olunub.